Növbəti materialımız çox təəssüf ki, artıq günümüzün ənənəvi xəbərinə çevrilən qəzalardandır. Bugün də yollarımız qəzalarsız ötüşmədi, xəsarət alanlar da var. Bakının Xətai rayonunda yol nəqliyyat hadisəsi qeydə alınıb. Rayonun Sarayeva və Qaçaq Nəbi küçələrinin kəsişməsində 2 mini avtomobili toqquşub. Qaçaq Nəbi küçəsində dönmə əməliyyatı yerinə yetirən taksi xidmətinə məxsus nəqliyyat vasitəsi Sarayeva küçəsində hərəkətdə olan Hyundai markalı avtomobilə çırpılıb. Qəza nəticəsində taksinin sürücüsü xəsarət alıb. Şamaxıda 2 nəfərin xəsarət alması ilə nəticələnən avtomobil qəzası baş verib. Hadisə Şamaxı Göylər Padarçöl avtomobil yolunda qeydə alınıb. Belə ki, rayonun Quşçu kənd sakini 38 yaşlı Bəşir Bədəlov idarə etdiyi Vaz 21099 markalı mini avtomobili ilə hərəkətdə olarkən idarə etməni itirib və avtomobil yoldan çıxaraq yuvarlanıb. Sürücü və sərnişini Quşçu kənd sakini 63 yaşlı Minə xanım Bədəlova xəsarətlərlə Şamaxı rayon mərkəzi xəstəxanasına çatdırılıblar. Sərnişinin vəziyyəti ağır, sürücünün vəziyyəti isə orta ağır qiymətləndirilir. Xəstələr hər tərəfli tibbi yardımla əhatə olunmuş. Xəstələrə rentgen müayinəsi, ultrasəs müayinəsi aparılmış və hər halda şöbə qəbul olmuşlar, müalicələri davam etdirir. Xaçmaz rayon ərazisində də yol nəqliyyat hadisəsi qeydə alınıb. Xaçmaz Quba yolunun 4-cü kilometrliyində 2 Vaz 2106 markalı avtomobil yoldan çıxaraq aşıb. Qəzalar nəticəsində xəsarət alan olmayıb. İlkin ehtimala görə qəzalara səbəb yük maşınlarından yola dağılan çınqıl olub. Sürətlə hərəkət edən avtomobillər birdən çınqılın üzərinə çıxıblar və idarə etməni itirərək aşıblar.